Vətən müharibəsi şəhidi Cəmil Nəcəfovun xatirəsi də anılıb. Baş leytenant Cəmil Nəcəfov aprel döyüşlərində ön cəbhədə iştirak edib, daha sonra Vətən müharibəsi zamanı Füzulinin azad olunmasında qəhrəmanlıq nümayiş etdirib. Cəbrayılda döyüş tapşırığının yerinə yetirilməsi zamanı isə şəhidlik zirvəsinə ucalıb. Göstərdiyi igidliyə görə Qarabağ ordeni ilə təltif edilib. Bundan başqa Vətən uğrunda və Cəbrayılın azad olunması uğrunda medalları ilə təltif olunub. Kardeşim barədə xatirələrim çoxdur. Cəmil mənim üçün əvəz olunmaz yəni bir insandı, yəni bir insan idi. Heç vaxt mən keçmişlə danışmamışam, hər zaman yanında olduğu kimi təsəvvür etmişəm. Hər zaman soruşanda ki, qarşı hardasan arxa cəbhədəyəm, heç vaxt deməzdi ki, yəni ön cəbhədəyəm, düşmənlə üz-üzəyəm, istəməzdi ki, yəni ailəsinin narahat olsun. Əskərlərin demişdi ki, məndən öncə şəhid olan haqqımı halal etmərəm.